Kanalımızın WhatsApp ünvanına Tərtər rayon icra hakimiyyəti başçısı Müstəqim Məmmədovun vətəndaşlarla kobud danışıq və rəftarı ilə bağlı video görüntü göndərilib. Görüntüdə göründüyü kimi icra başçısı çəkilişə icazə verməyib. Əlavə edək ki, artıq Tərtər rayon icra hakimiyyəti vətəndaşlarla icra başçısı arasında yaranmış narazılıqla bağlı məsələyə aydınlıq gətirib. Stat. Dövlət başçısının müvafiq sərəncamına əsasən uzunluğu 48 kilometr olan 4 zolaqlı Bərdə-Ağdam avtomobil yolunun layihələndirilməsi və tikintisi ilə bağlı Azərbaycan Respublikası Avtomobil Yolları Dövlət Agentliyi qiymətləndirmə şirkətinin əməkdaşları ilə birlikdə siyahı alma işləri aparıb. Bu zaman müəyyən olunub ki, sözgedən layihə çərçivəsində yolun Tərtər rayonunun ərazisindən keçən hissəsində tikinti zolağına düşən və vətəndaşların istifadəsində olan, lakin daşınmaz əmlakın dövlət reyestrindən qeydiyyatdan keçməyən çox sayda sahibkarlıq obyektləri mövcuddur ki, onlara qeydiyyatları olmadığı üçün kompensasiyanın ödənilməsi qeyri-mümkündür. Bu isə sahibkarların etirazına səbəb olub. Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov bununla bağlı 4 yol adlanan ərazidə olub. Sahibkarlarla söhbət edərkən qeyri-etik davranış nümayiş etdirən 2 nəfər şəxs özlərini təqdim etmədən telefonla çəkiliş etməyə başlayıb. Naməlum şəxslər özlərini kobud apardıqları və heç bir təqdimat etmədikləri üçün onlara çəkiliş etməyə icazə verilməyib. Həmin şəxslərin sahibkarlarla icra hakimiyyətinin nümayəndələri arasında narazılıq yaranmasına təşəbbüs göstərmələrinə baxmayaraq, icra başçısı sahibkarlara müvafiq izahat verərək bildirib ki, tikinti zolağına düşən və daşınmaz əmlakın dövlət reyestrindən qeydiyyatdan keçməyən obyektlərə qeydiyyatları olmadığı üçün kompensasiya ödənilməsi qeyri-mümkündür deyə məlumatda qeyd edilib. Qeyd edək ki, Tərtər rayon icra hakimiyyəti başçısı Müstəqim Məmmədov vətəndaşlara qarşı bu cür kobud davranışları ilə hər zaman gündəm mövzusuna çevrilir.